Hər vaxtınız xeyir. Dövlət Məşğulluq Agentliyi ötən il yarısından etibarən yeni konsepsiya əsasında işləyir. Əsas nədir? Əsas vətəndaşların məşğulluq, özdən məşğulluğa cəlb edilməsi və bundan sonra hətta işsizlikdən əziyyət çəkən hansısa bir şəxs kimə, hara, necə müraciət etməlidir? Bax, bu tip sualların məhz bugün Real İntervidə cavabını almaq çox asandır. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli Real İntervidə qonağımızdır. Mustafa mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük. Birinci, məhz Dövlət Məşğulluq Agentliyinin beynəlxalq sertifikat alması, beynəlxalq sertifikata layiq görməsi ilə bağlı təbrik eləmək istəyirəm sizi və bu bir daha göstərir ki, iş düzgün qurulub və düzgün reislərin üstündə, əgər belə demək mümkündürsə. Çox sağ olun, minnətdaram. Bəli, biz çox qısa müddət ərzində, bir neçə gün bundan öncə beynəlxalq bir sertifikatla təltif olunduq və bu sertifikatın mahiyyəti ümumiyyətlə agentliyin fəaliyyətinin şəffaflaşdırılması və vətəndaşlar tərəfindən bizim göstərdiyimiz xidmətlərə bir inamın bərqərar olmasıdır. Sertifikat antikorrupsiya sertifikatıdır və nüfuzlu İsveçrə sertifikasiya agentliyi tərəfindən təltif olunmuşdur. Buna mən qeyd edim ki, biz bir ildən artıq, hətta iki ilə yaxın bir iş ortaya qoyduq. Bütün proseslərin tənzimlənməsi, yanaşmaların dəyişməsi, bütün riskli məqamların aradan qaldırılması və inamın formalaşdırılmasına dəlalət edən bütün məqamların nəzərə alınması nəticəsində biz nəhayət ki, bu sertifikatı ala bildik. Təbriklər bir daha. Agentlik yeni konsepsiya əsasında artıq vətəndaşlara xidmət göstərir və artıq iş gedir, mən səhv eləmirəmsə. Amma əsas mahiyyət nədir? Yeni konsepsiya deyəndə nə nəzərdə tutulur? Mən bu suala bir kiçik bir giriş vermək istəyirəm. Bugün Dövlət Məşğulluq Agentliyi əlbəttə ki, məşğulluq strategiyasının icrasından məşğuldur. Məlum olduğu kimi 2019-cu ildə ölkə rəhbəri tərəfindən ölkənin 11 illik 2019-30-cu illəri əhatə edən bir məşğulluq strategiyası təsdiq edilmişdir. Bu strategiyanın əsas icraçısı Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müəyyən edilmişdir. Biz agentlik olaraq, nazirliyin tabeli qurumu olaraq bu strategiyanın icrası üçün əməli addımlar atmaqdayıq. Strategiyada kifayət qədər çox məsələlər əhatə olunubdur, amma ümumi strategiyanın məğzi ondan ibarətdir ki, bugün vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətinin artırılması. Və bizim məşğulluq konsepsiyasının, yeni məşğulluq konsepsiyasında mahiyyəti məhz vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətinin artırılmasıdır. Biz konsepsiyanın ümumi mahiyyətinə baxsaq, mən onu 3 ana istiqamətə bölərdim. Xidmət keyfiyyətinin artırılması baxımından. Birinci ana istiqamətimiz elektronlaşmadır. Bugün nazirlik olaraq göstərilən 150-dən artıq xidmətin 90%-dən artığı tam elektronlaşıbdır. Hətta bunların bir çoxu proaktiv qaydada təyinat olur. Yəni, bunun mahiyyəti ondan ibarətdir ki, şəxs bizə müraciət etmədən belə sistem ehtiyacı müəyyən edib, ona müvafiq xidmətləri göstərir. Yəni, bu baxımdan nazirliyi bəlkə də ölkədə fəaliyyət göstərən qurumlar içərisində ən innovativ qurumlardan biri də adlandırmaq olar. İkinci istiqamətimiz əlbəttə ki, fiziki göstərilən xidmətlərin keyfiyyətinin artırılmasıdır. Bu istiqamətdə birinci vitse-prezidentimiz tərəfindən təşəbbüs olaraq yaradılan DOST agentliyinin fəaliyyətini mən vurgulamaq istəyirəm. Bu istiqamətdə də artıq 6 DOST xidmət mərkəzi fəaliyyət göstərir və bu mərkəzlər vasitəsilə bütün sosial xidmətlər, o cümlədən də məşğulluq xidmətləri ən yüksək səviyyədə göstərilməyə hal-hazırda davam etdirilir və bu qısa müddət ərzində, 2 il dövrü ərzində DOST agentliyində göstərilən xidmətlərdən də məmnunluq səviyyəsi 95%-in üzərindədir. Üçüncü istiqamət həm elektron, həm fiziki göstərilən xidmətlərin mahiyyətinin dəyişdirilməsidir. Və bugün biz danışdığımız yeni məşğulluq konsepsiyası məhz göstərilən xidmətlərə yeni bir baxışdır, yeni bir yanaşmadır. Burada mahiyyət ondan ibarətdir ki, əvvəllər olduğu kimi vətəndaş yaxınlaşıb onun istədiyi bir məşğulluq xidməti deyil, bu prosesin peşəkar tərəfi olan məşğulluq orqanlarının əməkdaşları tərəfindən vətəndaşın məşğulluğunun təmin olunması baxımından ən düzgün yolun nədən ibarət olduğunu ortaya qoyulmasıdır.
Burada biz hər bir vətəndaşa individual bir yanaşma ortaya qoyuruq. Hər bir vətəndaşına individual bir iş aparılır. Təxminən 60'dan artıq meyarlar üzrə vətəndaşın məşğulluq imkanları qiymətləndirilir. Burada həm vətəndaşın demoqrafik məsələləri, həm ailə göstəriciləri, həm gəlirləri, həm əmək bazarından çıxdığı şərtlər, həm əmək bazarına girməsi üçün ehtimal olunan məsələlər, bu kimi bu səpkidə olan 60'dan çox meyar üzrə vətəndaşın məşğulluq imkanları qiymətləndirilir və vətəndaşın əmək bazarına giriş ehtimalı balla müəyyən olunur və bu bala uyğun olaraq da ona xüsusi olaraq fərdi məşğulluq proqramı tərtib olunur. Və fərdi məşğulluq proqramı digər sözlə desək, vətəndaşın əmək bazarına inteqrasiya sürə bir yol xəritəsidir. Yeni məşğulluq konsepsiyası mahiyyəti budur. Bunu biz artıq keçən ilin ortalarından tam tətbiqinə başlamışıq. Düzdür, tətbiq tamamilə yeni bir yanaşma olduğu üçün kifayət qədər belə deyək, ağrılı oldu. Bununla bağlı biz agentliyin strukturunu köklü dəyişdik. Biz agentliyin strukturunda və ümumiyyətlə məşğulluqda yeni bir məfhum yaratdıq. Kariyera məsləhətçiləri bir məfhumu yaratdıq. Kariyera məsləhətçiləri beynəlxalq təcrübəni də nəzərə alaraq hər bir vətəndaşın məşğulluq yolunu izləyən xüsusi peşəkar bir pozisiya olaraq müəyyən edildi. Kariyera məsləhətçisi, əslən qalsa bizim üçün yeni bir termin kimi səslənir bu, amma məndə artıq belə bir təəssürat yanır ki, həm mahiyyətin dəyişməsi, həm ikinci bir tərəfdən konsepsiyanın çox vacib olan məqamlardan biri, meyarların ölçülməsi və kariyera məsləhətçisinin varlığı artıq özünə məşğulluq və yaxud ümumiyyətlə məşğulluq, ümumiyyətlə işsizlikdən əziyyət çəkən hansısa bir şəxsin mən filan yerdə işləmək istəyirəm, yox, sən filan yerdə işləyə bilərsən, məhz sənin yerin buradır və sənin özvə uyğun yeri biz sənə təklif edirik. Məni bu istiqamətdən, peşəkarlıq nöqtəyə nəzərdən bu istiqamətdən iş qurulur. Tam doğru qeyd elədiniz. Kariyer məsləhətçilərinin formalaşdırılması, onların yetişdirilməsi, bizim hər bir xidmət mərkəzində fəaliyyət göstərən işçilərin böyük əksəriyyətinin kariyer məsləhətçilərinin ibarət olması məhz bu istiqamətdə xidmətlərin göstərilməsinə yönəlibdir. Burada da vacib məsələ ondan ibarətdir ki, yenə də vətəndaş müraciət eləyir və dövlətə onun işsiz olduğunu bəyan edir. Vəssalam. Ondan sonra bütün proseslər agentlik tərəfindən və onun kariyer məsləhətçiləri tərəfindən həyata keçirilir. Məşğulluq imkanları qiymətləndirilir, fərdi məşğulluq proqramı tərtib olunur. Fərdi məşğulluq proqramında bugün Dövlət Məşğulluq Agentliyi tərəfindən təklif olunan 17 məşğulluq tədbirlərindən o vətəndaşa ən uyğun olanı bir və ya bir neçəsi seçilir və onun ardıcıllığı müəyyən olunur. Burada ən vacib məsələlərdən biri də şəxsə tətbiq olunan məşğulluq alətlərinin ardıcıllığıdır. Çünki ardıcıllıq olmadan bugün şəxs gəlir, işlə bağlı müraciət edir, amma onun peşə hazırlığına ehtiyacı var. Biz peşə hazırlığı adama vermədən onun işlə təmin edilməsi kifayət qədər çətin olur və ya olsa belə dayanıqlı olmur. Qısa müddətdən sonra adam yenə də əmək bazarından sıyrılıb işsizlər ordusuna qoşulur. Bu baxımdan bütün məşğulluq tədbirlərinin, bütün məşğulluq alətlərinin məntiqi ardıcıllığı burada önəmlidir. Yeni konsepsiyanın əsas istiqamətlərindən biri bu ardıcıllığın düzgün müəyyən olunması və vətəndaşlara onun tətbiq olunması. Burada önəmli məqamlardan biri də ondan ibarətdir ki, dünənki yanaşmada vətəndaş müraciət etdiyi an, həmin anda ona uyğun bir alət var idisə tətbiq olunurdu, yoxdursa bitirdi. Bugün amma hər bir kariyer məsləhətçisi hər bir vətəndaşa təhkim olunur və hər kariyer məsləhətçisinin özünün bir bəlli vətəndaş portfeli var. Və o portfeldə olan işsizlərlə kariyer məsləhətçisi o işsizlərin bütün məşğulluq yolunu izləyir və onların əmək bazarına girənə qədər onlarla individual iş aparır. Bu o deməkdir ki, bugün vətəndaşımız müraciət eləyəndə, ona uyğun bir alət olmayanda, bir aydan sonra o alət yaranında həmin kariyer məsləhətçisi o vətəndaşla əlaqəyə keçir və ona uyğun bir imkanın yaradıldığını bildirir və ondan iş aparır. Mən onda futbol dili ilə desək, iş axtaran istənilən vətəndaşın özünün agenti var və həmin agent onun məhz işlə təmin olunması üçün əlindən gələni eləyir. Tam doğru. Biz burada
belə desək, vətəndaş sentrik bir modeli ortaya qoyuruq. Burada bizim xidmətlərdə biz bir neçə model var, məhsul sentrik modeli var. Biz burada sırf vətəndaşı öndə tuturuq və vətəndaşın ehtiyaclarının aradan qaldırılması üçün bütün addımları ardıcılatırıq və sizin dediyiniz kimi həmin o agent dediyimiz şəxs həmin kariyer məsləhətçisidir və yenə də hər bir vətəndaş konkret bir kariyer məsləhətçisinə bağlanır. Təhkim olunur. Təhkim olunur, bəli. Çox spesifik bir istiqamətdir. Əslində qalsa Azərbaycanın özünə əmək bazarında eyni zamanda və hər bir vətəndaşın özünə spesifik dünya görüşü, spesifik əməyə yanaşma tərzi var. Və bütün bunları nəzərə almaqla eyni zamanda dünya təcrübəsi necə əsas götürülüb bu konsepsiyada yoxsa? Bir mənalı, biz bu istiqamətdə biz bir çox ölkələrin təcrübələrini nəzərdən keçirtmişik, ciddi şəkildə öyrənmişik. Ümumiyyətlə, biz agentlik olaraq bir neçə ölkəni özümüz üçün hədəf ölkələr müəyyən eləmişik təcrübə baxımından. Bura əlbəttə ki, Türkiyə daxildir, Almanya daxildir, Finlandiya daxildir, Cənubi Koreyanın çox uğurlu bir modeli var, Niderland daxildir və Böyük Britaniya. Bu ölkələrin bütün təcrübələrini biz bütün yeniliklərdə nəzərə alırıq. Bu istiqamətdə də biz bir ilə yaxın biz bu təcrübələri öyrəndik. Xüsusilə İşqurla, Türkiyənin müvafiq qurumu ilə çox sıx əməkdaşlıq elədik və bir neçə sesiyalar olundu. Həm bizim əməkdaşların ora ezamiyyələri, eyni zamanda oradan peşəkarların bizim agentliyə sıx ezamiyyələri nəticəsində biz bu modeli ortaya qoyduq və bugün deyə bilərik ki, bu model tam olaraq Almanyada, Türkiyədə, Britaniyada tətbiq olunan modelin eynisidir. Adını çəkdiyiniz ölkələr və həmin o ölkələrin vətəndaşları hər halda mənim aləmimdə işləməyi çox sevən ölkələr və çox sevən vətəndaşlardır. Və əgər biz bu praktikadan istifadə edirsə, deməli biz də o siyahıya qoşuluruq. İndi burada bir məqam da var. Məhz yeni konsepsiya eyni zamanda bizə yeni tətbiq olunan mexanizm məşğulluq sahəsində bizə perspektivdən nəsə qazandırır, artıq hansısa bir nəticələri görmək mümkündür, yoxsa hələ gələcəyə işləyirik? Nəticələri görmək az-az mümkündür, amma məşğulluq elə bir istiqamətdir ki, bunun toxumlarının bəhrəsi qısa müddətdə olmaya bilər. Təhsil də belədir. Yəni, bugün atılan addımın nəticəsi bir neçə ildən sonra olur. Məşğulluq da belədir. Məşğulluğu digər sahələrdən, o cümlədən də sosial sahələrdən əsas fərqləndirən də cəhətdən biri odur ki, ölkə üzrə məşğulluğun tam bərqərar olması dövlətdən asılı deyil. Bunun bir hissəsi dövlətdən asılıdırsa, əgər dövlət olaraq biz layiqli şeyləri yaratmalıyıq, iqtisadiyyatı gücləndirməliyik ki, iş yerlərinin sayı artsın, layiqli əməyi formalaşdırmalıyıq, layiqli əmək haqqını müəyyən eləməliyik. Amma bu işin yarısıdır. Digər bir yarısı bizim cəmiyyətin də dövlət tərəfindən formalaşdırılan o əmək bazarına uyğunluğudur. Əgər bugün bizim fərdlərimiz, bizim cəmiyyətin nümayəndələri bugünkü əmək bazarına uyğun gəlmirsə, o artıq vaxt məsələsidir, o artıq cəmiyyətin üzərində olan bir roldur ki, cəmiyyət də artıq özünü bugünkü əmək bazarına uyğunlaşdırsın. Dost mərkəzlərində necə? Orada vətəndaşlara məşğulluq xidməti təbii ki, göstərilir və dost mərkəzlərində bu proses necə aparılır? Eyni paralel xəttlə, yoxsa orada yeni, başqa bir yanaşma tərzi də var? Məşğulluq xidmətlərinin dost mərkəzlərinə inteqrasiyası ən son mərhələyə saxladığımız bir məsələ oldu. Çünki doğrudan da məşğulluq xidmətləri digər məsələlərdən çox ciddi şəkildə fərqlənir. Biz son 6 ay ərzində xidmətlərin dostluq inteqrasiyasından bağlı bir sıx bir iş apardıq. Yanvar ayından etibarən pilot layihə olaraq bir dost xidmət mərkəzində pilot olaraq bu həyata keçirilir. Mart ayının sonundan, aprel ayının birindən isə bütün dost mərkəzlərində məşğulluq xidmətlərinin yeni konsepsiya ilə tətbiqinə başlanılacaqdır. Deməli, hələ gözləməyə dəyər, nəticələri hələ tələsməyə, hələ hansı bir nəticəyə gəlməyə. Və əmək münasibətlərində köklü dəyişikliyə səbəb olan əmək və məşğulluq al sistemi artıq istifadəyə verilib. Və həm işə götürən, həm də ki, vətəndaşları maarifləndirmək məqsədə görüşlər kampaniyalarda keçirilib. Hazırda əmək və məşğulluq al sistemi ilə bağlı İşlər nə yerdədir? Bu sistem tam istifadəyə verilib demək mümkündürmü? Biz ümumiyyətlə, elə çıxışın əvvəlində də mən qeyd etdim ki, biz elektronlaşmaya çox üstün əhəmiyyət kəsb edirik və əmas da bizim elektronlaşmanın ən vacib addımlarından biridir.
biz burada məqsədimiz ölkənin bütün əmək bazarının rəqəmsal ekosisteminin yaradılmasıdır. EMAS bugün artıq fəaliyyətdədir. Biz 2022-ci ilin may ayında onun ilk buraxılışını tətbiq elədik. İlk buraxılış əmək müqavilələrinin rəqəmsal mühitdə bağlanmasını ehtiva edən bir buraxılış idi. Biz 2015-ci ildən bilirsiniz ki, EMBAS deyə əmək müqavilə bildirişlərinin bir elektron sistemi var idi, amma bu bir reyestr sistemi idi. Burada kağız üzərində bağlanan müqavilələrin elektron reyestri idi. Amma bugünkü EMAS müqavilənin elə ilk andan elektron şəkildə bağlanmasını ehtiva edən bir sistemdir. Bunun üstünlükləri ondan ibarətdir ki, biz növbəti mərhələdə müqavilələrin tam iki tərəfdən də elektron bağlanmasını təmin edəcəyik. Bu bizim həm işə götürənlər, həm işçilər arasında bir yanaşmanın tam elektron mühitə keçməsini gətirib çıxardacaq. Eyni zamanda bugün həm məşğulluq istiqamətində, həm əmək münasibətləri istiqamətində bütün kağız kargüzarlığın aradan qaldırılmasına ehtiva eləyəcəkdir və bununla da biz ilk addımızı atmış olacağıq. Bu il EMAS-ın bir neçə yeni buraxılışları belə deyək, işıq üzü görəcəkdir. Ən növbəti buraxılmışımız aprel ayının birində tətbiq olunacaqdır. Bu, böyük ölçüdə məşğulluq istiqamətlərini əhatə eləyəcək və növbəti addım olaraq ilin sonuna qədər biz nəzərdə tutduğumuz elektronlaşmanın böyük bir hissəsini EMAS-da görməyi inşallah ki, hədəf kimi müəyyən eləmişik. Bir məqamda sizə vaxtsal olsa da dəqiqləşdirim. Məhz elektronlaşmadan, rəqəmsallaşmadan söhbət gedirsə, hansı yeni layihələr var ki, onlar da rəqəmsallaşmaya doğru gedir? Rəqəmsal layihələrimiz kifayət qədər çoxdur. Burada həm ölkənin məşğulluq xəritəsini biz hazırlayırıq, burada qeyd etdiyimiz bütün əmək bazarında olan məlumatların, dataların, verilərin bir ekosistemdə formalaşması və bunun nəticəsində müxtəlif analizlərin, təhlillərin aparılması və gələcək əmək bazarının proqnozlaşmasına bizə imkan verəcəkdir. Burada bizim digər məşğul şəxslərin reyestrimiz formalaşır. Ölkə əhalisinin bütün qruplarını biz vahid reyestrdə topluyuruq və onlara istənilən dövlət xidmətlərinin tətbiqində çox ciddi bir üstünlük əldə edirik. Biz istənilən vətəndaş kateqoriyasını tapıb, onu emal edib və konkret dövlət proqramını ona uyğun tətbiq etməyə bir imkan yaranacaqdır. Qeyri-formal məşğulluq informasiya ehtiyatı yaradılır. Bu informasiya ehtiyatı ölkədə qeyri-formal məşğulluğun ən qabarıq olan yerlərini müəyyən edib və ona uyğun bir dövlət orqanlarına bir istinad verəcəkdir. Bacar innovativ layihəmiz fəaliyyət göstərir. Bu çox belə deyə maraqlı bir layihələrdən biridir. Bu həm gələcək əmək bazarının proqnozlaşması, həm gənclərimizin gələcək əmək bazarına hazırlığına dəstək olacaqdır. Eyni zamanda bu proqram çərçivəsində bizim məzunların məşğulluq reytinqi formalaşacaqdır ki, bizim gənclərimiz hansı ixtisasın əmək bazarına hansı müddətdə girdiyini, hansı əmək haqqı ilə girdiyini müəyyən edə biləcək və özünün belə deyək, təhsil ocağının düzgün seçməsinə bir gətirib çıxardacaq. Peşələrin atlası hazırlanır ki, ölkədə hansı peşənin hansı sayda olduğunu, orta əmək haqqının hansı dərəcədə olduğunu, hansı bölgədə hansı peşələrin daha aktual olduğu ilə bağlı müfəssəl məlumatlar verəcəkdir və bizim gənclərimizin, bizim cəmiyyətimiz gələcək əmək bazarına daha düzgün hazırlaşa biləcəkdir. Rəqəmsal layihələrimiz kifayət qədər çoxdur, kifayət qədər əhatəli və konseptualdır və biz inanırıq ki, bu layihələr çərçivəsində qeyd etdiyim kimi biz qısa müddətdə ölkənin əmək bazarının rəqəmsal ekosistemini yarada biləcəyik. Məskərcilərlə bağlı məqam mənim çox xoşuma gəldi ki, 5 ildən sonra mən kim olmalıyam sualının artıq cavabını o sistemin hesabına tapa bilərlər. Tam doğru, tam doğru. Minnətdarım siz Mustafa mənim, çox sağ olun məlumatlara görə, uğurlar. Çox sağ olun, minnətdarım. Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli Real İnterviyyədə qonağımız idi. Salamat qalın, əsası odur.